Salam əziz dəyərli izləyicilərim, hər birinizi xoş gördük, ümid edirəm hamınız yaxşısınız. Yenə də mən xəyal, yenə də bura İsveçdir. Bugünkü videomda sizə hamınızın səbirsizliyi də gözlədiyiniz o suallara cavab verəcəm. Mən videomda şok kimi sözlərdən istifadə etməyəcəm. Bəzi videolarda var, ekran qaralır və şok. Mən bunlardan istifadə etməyəcəm. Bugünkü videomda sizə İsveçə necə gəlmək olar, onları anladacağım. İsveçə iki cür gəlmək olar. İki ən əsas yolu sizə başa salacağım. İlk öncə ondan başlamaq istəyirəm ki, İsveçdə yaşamaq necə olur, proseslər nə cürdür, onları deyim, ondan sonra mövzumuza keçərik. İsveçdə yaşanmaq hüququna oturum deyirlər. Oturum deyilir. Oturum İsveçdə İsveçə gələn hər bir adam oturma almaq üçün, yəni İsveçdə yaşamaq üçün Migrationsverket deyilən idarə var, ora müraciət edir və Migrationsverket sizin işinizi araşdırır və qərar verir ki, siz İsveçdə yaşaya bilərsiniz və yaxud geri qayıtmalısınız. İsveçdə oturum alandan sonra İsveçdə bütün insanlar şifrələnib. Yəni, hər bir insanın nömrəsi var. Person nömr deyilir. Yəni, insanlar, dövlət idarələri sizi adla yox, person nömrə ilə tanıyır. İndi keçək əsas İsveçə necə gəlmək olar. Azərbaycan vətəndaşları İsveçə əsas iki yolla gəlir. Onlardan biri, necə ki, bizdə atalar sözü var. İşləməsən, dişləməsən, iş insanın cəfəridir. Bildiyiniz kimi, iş. Yəni, İsveçdə tanıdığınız, bildiyiniz hər bir, hansısa bir şirkət sahibi olan insan sizə dəvət göndərir. O, sizə dəvət göndərməmişdən öncə bir neçə proseslər var ki, onu keçməlidir. Ondan sonra sizə dəvət göndərməlidir. O proseslər nədir? Yəni, İsveçdə kifayət qədər işsiz adamlar var. Arbeitsvermittling deyilən idarə var. Bizdə ona əmək birgəsi deyirlər. İş yəsi sizə dəvət göndərməmişdən öncə Arbeitsvermittlingə müraciət eləməlidir. Onun tələblərinə uyğun işçi tapılmazsa, ondan sonra o təklif edir ki, mənim tanıdığım, bildiyim adam var, başqa bir dövlətdə yaşayır və o mənim bütün tələblərimi cavab verir. İstəyirəm ki, o gəlsin mənim şirkətimdə çalışsın. Sizə dəvət göndərilir. Müəyyən prosedurlardan sonra siz dəvəti alırsınız və Türkiyədə, Ankarada İsveç səfirliyinə gedib orada intervyu verirsiniz. Nə iş bacarırsınız, həmin iş sahibi ilə nə kimi əlaqələriniz var. Bütün bunları danışırsınız. Ondan sonra sizin danışdıqlarınızı göndərirlər miqrasiyaya, İsveçə. Migrationsverket qərar verir ki, həmin adam İsveçə gəlib işləyə bilər ya yox. Düşünəlim ki, qərar verildi, təsdiq olundu və siz İsveçəyə gəldiniz. İsveçdə, İsveçə gəlməmişdən öncə sizə İsveçdə 2 illik iş oturması verilir. 2 il müddət ərzində siz işləməlisiniz və dövlətə vergi ödəməlisiniz. 24 ayın içində 21 ay minimum 21 ay siz dövlətə vergi ödəməlisiniz. Əgər 21 ay tələb olunan vergini işləyib ödəmişsə, ondan sonra növbəti 2 il üçün siz miqrasiya idarəsində başvurursunuz və növbəti 2 il üçün oturma alırsınız. Ümumilikdə 4 il iş oturması alandan sonra permanent oturum deyilir. Permanent oturum, yəni sizi İsveçdə daimi yaşayış hüququ. Və o 4 ildən sonra İsveçdə sizə daimi yaşayış hüququ verilir. Və siz ondan sonra işləməyə də bilərsiniz, sosialda otura da bilərsiniz. Yəni, o sonraki proseslərdir. Birinci oldu iş. İkincisi evlilikdir. Siz
İsveçdə yaşayan, yaşayış hüququ olan, daimi yaşayış hüququ olandan söhbət gedir. Çünki müvəqqəti yaşayış hüququ olanlara evlilik eləmirlər. Çünki onun 50-50-yə ölkəni tərk etmək kimi bir şansı var. Daimi yaşayış hüququ olan hər bir insanla evlilik eləyə bilərsiniz. Və yenə də Azərbaycanda və yaxud hansısa bir başqa ölkədə nikaha girirsiniz. Ondan sonra sizin sənədləriniz gəlir İsveçdə Miqrasiya İdarəsinə. Onlar araşdırırlar sizin onunla tanışdığınız. Təbii ki, burada ən əsas ortaq dilin olmasıdır. Yəni, məsəl üçün, siz İsveç dilini bilmirsiniz. İsveçli bir qadınla və yaxud İsveçli bir kişi ilə ailə qurmaq istəyirsinizsə, burada biraz problem yarana bilər. Onu Miqrasiya İdarəsi qərar verir. Düşünək ki, ortaq diliniz var, ya məsəl üçün, düşünək bir türk vətəndaşıyla, Azərbaycan vətəndaşıyla, ya bir rus dilli bir adamla evlilik eləmək istəyirsiniz. Yenə də siz Türkiyəyə dəvət olunacaqsınız Ankaraya, çünki Azərbaycanda İsveç səfirliyi yoxdur. Gəlirsiniz Türkiyəyə, Ankaraya, orada səfirlikdə yenə intervyu verirsiniz. Nələriniz var, nələriniz yoxdur, hamısını danışırsınız. Yenə də sənədlər yığılır, sizin intervyunuz göndərilir İsveçə və İsveçdə qərar verilir ki, sizə oturum düşür ya yox. Yəni sizin evliliyiniz təsdiq olunur ya yox. Evliliyiniz təsdiq olunarsa, yenə də sizə 2 illik iş vizasında olduğu kimi 2 illik viza veriləcək, oturum veriləcək. 2 ildən sonra yenə də evliliyiniz davam edərsə, növbəti 2 il üçün müraciət edəcəksiniz. 4 il tamam olandan sonra yenə də sizə İsveçdə permanent oturum veriləcək. Əgər 4 ilin içində siz boşanma davası açarsınızsa, boşanmaq istəyərsinizsə, o zaman təəssüf ki, sizə növbəti permanent oturum, ömürlü oturum verilməyəcək. Dostlar, məndən bu qədər. Bilmək istədiyiniz nə varsa komentlərdə yazıb məndən soruşa bilərsiniz. Və mən də bacardığım qədər növbəti videolarda o haqda sizə məlumatlar verməyə çalışacağım. Bugünlük bu qədər. Sonda yenə sizdən xahişim. Kanalıma abunə olun, kanala videoları paylaşın, bacardığınız qədər, mümkün qədər komment atın və sonda məni Instagram və Facebookdan da izləyə bilərsiniz və videolarımı paylaşaraq mənə dəstək ola bilərsiniz. Bugünlük bu qədər, gələn görüşlərə də özünüzdən müğayət olun.